Atamla yanaşı daş kaldırardı. Deyərdi bu daşlar ocaq daşıdır. Bezmədi, qəlbində nə gücü vardı, anam sinəsində ocaq daşıdır. Bir dəfə taleydən gileylənmədi, tapdı ocağında bizdə varlığı. Yoxluğa sınmadı, yoxa enmədi, onu qorxutmadı daş ağırlığı. Xəbərim olmayıb süd əmməyimdən, bəlkəm döşləri də daşıymış onun. Əlini başıma çəkdiyi gündən duydum əllərinin daş olduğunu. O daş əlləri ilə durub o başdan, çöllərdə yavanlıq nə tapsa dərdi. Bəlkəm əllərinin daş olmağından utandı, özünə sığal vermədi. Çörək bişirərdi, paltar yuyardı, corab toxuyardı o daş əli ilə. Elə bil nə yatar, nə uyuyardı, beləcə yol gəldi gəlinliyindən. Qonşu, qonşusunun varına deyil, halal peşəsinə küsənər dedi. Yalandı, haramdı düşmən, onu bil, yalana, harama uymaz ər dedi. Dərdini deyəndə qımqıması ilə gözündən bir dəfə yaş asılmadı. Daşıdı daşları ağırlığı ilə, amma ürəyindən daş asılmadı. Atamla yanaşı daş kaldırardı. Bilirdi o daşlar ocaq daşıdır. Bir dəfə yoruldum, bezdim demədi. Anam sinəsində ocaq daşıdır. Anam sinəsində ocaq daşıdır. Mahirə Nağqızı.